Dörd ay vardı ananın, gözleri yol çekirdi. Başka bir derdi yoktu, oğul derdiydi derdi. Sorurdu, balam hanı, her cepheden gelenden. Ondan haber gelmiyor, haber gelir ölenden. Yere mi battı oğlum, göğe mi çıktı oğlum, belki mən yanılmışam əzəldən yoktu oğlum. El bilir uşaqlıqdan ona xələf olmayıb, ürəyimə damıb ki, oğlum tələf olmayıb. Səbəb nədir ki yazmır anaya bir kağız, oğul, oğul deməkdən qabar oldu dil ağız. Qəlbindəki ilk yara təzə idi, bu ilk idi. Onu bu hala salan, mübarəydi ilk idi. Qalxırdı yatağından, dan yeri söküləndə, hər qapı açılanda, hər qapı döyüləndə, dikilirdi ananın gözlər bir nöqtəyə, sevinirdi. Oğlumdan belki mektup var diye. Dört ay vardı ananın, gözleri yol çekirdi. Başka bir derdi yoktu, oğul derdiydi derdi. Tanımayan tapılmaz, mehlede başlar onu. Hamı isterdi onu, hamı severdi onu. Onu tanıyırdılar, adamlar adımından. Bir bayramda çantası dolu geldiği zaman anıya şad haberler getirmişti vaktiyle. İndi kağız almayan ana gelerek dile söyledi paştalyona bir neçe acı kelime. Mektup olmazsa bir de sen bu heyete gelme. Paştalyon söz demedi. Dilsiz dayanıp durdu. İlə bil dağı başında onu ildırım vurdu. Ananın gözlerinde sual gördü bir yığın. Başını yere dikip dayandı xeyli dalğın. Sinesini ötürüp sonra küçüğe çıktı. Fikirler, düşünceler hassas kalbini sıxdı. Deyirdi öz-özünə, ananın haqqı vardı. Geniş dünya oğulsuz, onun kalbinə dardır. Dörd ay vardı, ananın gözleri yol çekirdi. Başka bir derdi yoktu, oğul derdiydi derdi. Günler keçdi, paştalyon bu həyata girmədi. Ana gözüyle onu çok aradı, görmədi. Bütün həyatdakiler öğrenmişdiler ona, hamı dedi. Görəsən, nə oldu paştalyona? Bu koca paştalyonda anaya bir dərd oldu. Yolunu gözləməkdən hər gün gözü dörd oldu. Hiç olmasa paştalyon bu heyete girende, mektup alan qonşular sevinende, gülende, oğlunu hatırlayıp sevinirdi anada. Sevincinden hamının pay düşürdü ona da. Ana düşündü, belki kalbini kırdım onun. Kim bilir ne gelibdir başına paştalyonun. Belki onun da oğlu qanlı döyüşlərdədir. Kim bilir, belki o da mənimlə bir dərddədir. Xəstədir. Baxan yoxdur belki də paştalyona. Evlərini bilsəydim, bir baş çəkərdim ona. Bundan artıq nə gələr? Nə gələr ki əlimdən? Kaş ki o sözlər mənim çıxmayaydı dilimdən. Mektup getirmese de qoy gelsin, görək onu, sevir bir ana kimi.
dərd ilə ürək onu. Dərdli ananın artdı, indi bir on dərdi, bir doğma oğul dərdi, bir də paştalyon dərdi. Bir gün küçə qapısı açıldı çox surətlə, qonşular çıxdı evdən təəccüblə, heyrətlə. Gördülər ki, paştalyon əlində məktub gəlir. Elə bil, caynağında qartal of tutub gəlir. Aldılar bir qırpımda paştalyonu dövrəyə. Məktub kimədir? Söylə, niyə demirsə, niyə? Zilləyib gözlərin. Ananın gözlərinə paştalyon qanat taxdı öz şirin sözlərinə. Bundan neçə gün əvvəl məndən küsən, inciyən, məktub olmasa bir də bu evə gəlmə deyən, mərhəmətli, möhtərəm anayadır bu kağız. Hanı bir səslə dedi, gözlərin aydın, ay qız. Ana gözləri yaşlı, ətir saçdı dilindən. Tez öptü paştalyonun, məktub verən əlindən. Ana gözləri yaşlı, ətir saçdı dilindən. Tez öptü paştalyonu, məktub verən əlindən.